Axşamınız xeyir, hörmətli tamaşaçılar. Əsas məsələlərin müzakirəsi vaxtıdır. Prezident İlham Əliyevin sərəncamı ilə 2023-cü il Azərbaycanda Heydər Əliyev ili elan olunub və qarşıdakı 2 ay müddətində tədbirlər planı ilə bağlı təkliflər təqdim ediləcək. Bugünkü verilişimizdə biz Heydər Əliyev irsinin araşdırılması, onun müasir dövrün tələblərinə uyğun təbliğatının necə davam etdirilməsi və ən əsası siyasi varisliyinin Milli qurtuluşdan Qarabağ zəfərinə qədər gətirdiyi yolun əsas məsələlərini müzakirə etməyə çalışacaq. Təbii ki, qonaqlarımızla. Onlar Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri, Yeni Azərbaycan Partiyasının İdarə Heyətinin üzvü Bahar Muradova, Milli Məclis sədrinin birinci müavini Əli Hüseynli. Xoş gəlmişsiniz, sağ olun, biraz sizin proqramda. Eyni zamanda Parlamentimizin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişili və Aqrar Siyasət Komitəsinin üzvü Eldar İbrahimovdur. Xoş gəlmişsiniz, təşəkkür edirəm hər birinizə, vaxta bu studiyamıza gəldiyinizə görə. Və biz əslində 2022-ci ilin Şuşa ilindən 2023-cü ilin Heydər Əliyev ilinə keçid eləyəcək və əslində bunun özündə də bir rəmzi məna var yəqin ki. Və etiraf edək ki, hazırda gününü yaşadığımız, yəni 2 il əvvəl biz Böyük Qələbənin 44 günlük vətən müharibəsinin 3-cü gününü yaşayırdıq və vətən müharibəsinin nəticələrindən sonra da elə istənilən prosesə biz Şuşa zirvəsindən baxırıq. Məhz qalibiyyət kontekstindən, müstəvisindən baxa bilirik və əslində burada həm siyasi varisliyin təmin olunması məsələsi var. Eyni zamanda bizim o etnopsixoloji kodumuzda yatan ata vəsiyyətinin yerinə yetirilməsi məsələləri var. Bu, deməli, qalibiyyət gününə qədər gələn yolun Heydər Əliyevin təbii ki, siyasi fəaliyyətinin birinci dövründən başlamış xronoloji, faktoloji ardıcılıqla gələcək. Amma ilk olaraq istəyərdim hər birinizdən qısa olaraq bu sərəncamın özünün əhəmiyyəti haqqında bir fikirlərinizi alaq. Ona görə ki, 2023-cü il təbii ki, Heydər Əliyevin, ümumili liderin 100 illiyi qeyd olunacaq gözlənilən idi. Amma bu ilin elan olunması ilə cəmiyyətin gözləntiləri baxımından eyni zamanda sizin hər birinizin fəaliyyətində də Heydər Əliyevindən bağlı kəçişən bir nöqtələr var. Bu nöqtəyi nəzərdən necə görünür? İlk olaraq istəyərdim belə sözü Eldar müəllimə verək. Son olaraq hər birinizin fikrinizi eşitmək istəyərdim. Buyurun, Eldar müəllim. Çox sağ olun, təşəkkürümü bildirirəm. Əlbəttə, bugün möhtərəm prezidentimiz Ulu Öndər Heydər Əliyevin Cəlanil, siz dediyiniz kimi 100 ili tamam olur. Bundan əlaqədar olaraq Heydər Əliyev ili elan olunub 3-cü sərəncamına. Mən də sərəncama baxmışam, oxumuşam və bilirəm. Və təbii ki, əlbəttə, siz həm də əlaqələndirdiniz ki, Şuşa ili ilə əlaqədar bu Şuşa ili idi, Cəlan Heydər Əliyev ili. Elə Heydər Əliyevin ömrü boyu arzusu oydu ki, Şuşa qaçsın, Qarabağ qaçsın. Artıq onun da ruhu şaddı, çünki onun oğlu, möhtərəm prezidentimiz Cənab İlham Əliyev özü də onu ziyarət edərkən dedi ki, mən ata nəsihətini yerinə yetirdim. Bundan gözəl elə bilirəm ki, heç nə ola bilməz. Və təbii ki, bugün artıq deyim ki, Ulu Öndər 2003-2023-cü illərdə belə 1993-2003-cü ildə ölkə prezidenti olubdur və 2003-cü ildən sonra dünyaya gələn bizim cəsarlarımız var, uşaqlarımız var, balalar var, hələ də gəlirlər. Çox güman ki, onların çoxu bilmir ki, hələ Heydər Əliyev ucalığı, Heydər Əliyev şəxsiyyəti, Heydər Əliyev belə deyim, cəsarəti və onun uzaq görənliyi müdürlüyü necə olubdur. Ona görə də mən vacib sayıram ki, bugün bizim burada hər birimiz çıxış eləməklə, Heydər Əliyevin 100 illiyi ilə əlaqədar olaraq müəyyən məsələləri deməklə bir daha Heydər Əliyevi yaşadırıq. Onsu da Heydər Əliyev yaşayır. Əslində elə söhbətimizi giriş hissəsində qeyd etdiyimiz o təbliğatın müasir metodları necə olmadı? Ona görə ki, biz bilirik ki, hazırda ümumilikdə vaxtlığı məsələsi var. İqtisadiyyatdan tutmuş cəmiyyətin hər bir sahəsinə qədər. Gənclərin daha müasir metodlarla informasiya əldə etmə, paylaşma bu özü də bir vaxta təsir edən məsələdir. Təbii ki, şəxsiyyətin böyüklüyü müqabilində həmin o miqyasın çatdırılması üçün də həm də müasir metodlar yəqin ki, araşdırılmalıdır və davam etdirilməlidir. Bu məsələyə qayıdacaq. İstəyərdim digər müsahiblərimiz də edək. Bahar xanım, sizinlə davam etdirək. Təşəkkür edirəm belə bir gündə bizi bu studiyaya dəvət etdiyinizə görə. Əlbəttə, Heydər Əliyev şəxsiyyəti haqqında danışmaq, onun Azərbaycan xalqı və dövlətçiliyi üçün gördüyü işlərə diqqət yetirmək və fikir bildirmək şərəfli həm də məsuliyyətlidir. Nəzərə alsaq ki, sərəncam 2023-cü ilin Heydər Əliyev ili
adlandırılması ilə bağlıdır və biz Heydər Əliyevin özünün yaşadığı dönəmlərdə və onun sonraki dövrlərdə həyatımızın elə bir sahəsi olmayıb ki, ona Heydər Əliyev zirvəsindən Heydər Əliyev gözü ilə baxmayaq və onun fəaliyyətini də bu kriteriyadan qiymətləndirməyək. Amma 100 illik yubiley və həmin ilin də Heydər Əliyev ili adlandırılması əlbəttə imkan verir ki, biz buna daha sistemli yanaşaq və bütün ölkə miqyasında, eləcə də bütün dünya azərbaycanlıların iştirakı ilə və ümumilikdə beynəlxalq ictimai siyasi mühitdə özünə məxsus yeri olan, bu proseslərə özünə məxsus töhfə vermiş bir insanın təkcə öz ölkəsindəki fəaliyyəti kontekstindən yox, ümumilikdə beynəlxalq ictimai siyasi mühitə, bax bu regiona, ölkələr arası münasibətlərə, ümumiyyətlə liderlik nədir, bir xalqın ümumili liderinə necə çevrilmək olar və bunun hansı kriteriyalarla qiymətləndirilməlidir və belə bir liderə çevrilmə yolu hansı transformasiyadan keçir. Bunlar çox vacib kriteriyalardır. Hesab edirəm ki, biz gələn il bunlara daha sistemli, daha dəqiq, daha konkret yanaşacağıq və həm də sizin vurğuladığınız kimi müasir metodlardan istifadə edərək. Çünki məqsədimiz nədir? Məqsədimiz Heydər Əliyevi 100 ildən sonra, yəni bu 100 illik içərisində gördüyü işləri, Azərbaycana və dünya proseslərinə, dünya siyasətinə verdiyi töhfələri bir daha diqqətdən keçirmək və onu müasir dövr üçün necə istifadə etmək olar, necə bəhrələnmək olar, necə onun keçdiyi bu yolları indiki çətinliklərin içərisindən onun qədər uğurla keçmək olar. Bu barədə müzakirələr keçəcək. Bu ilkin məqalələrinizin birində bir ifadə yer almışdı. Qeyd etmişdiniz ki, Heydər Əliyev əsl azərbaycanlı düşüncəsi olan kişi kimi bir siyasət aparırdı. Bu həm özü də yəqin ki, ifadənin açılmasında və biz deyirik Azərbaycançılıq fəlsəfəsi bizim mədəni kodlarımıza yatan bəli, Azərbaycanın ən böyük burada azərbaycanlısı idi və bütün standartlar elə bil ki, müasir dövr üçün, müasir düşüncə tərzi üçün onun tərəfindən müəyyənləşmişdi ki, yəni azərbaycançılıq nədir, Azərbaycana xidmət etmək nədir və əsl azərbaycanlı olmaq nədir və bundan qürur duymaq nədir. İndi siz söylədiniz ki, biz Şuşa zirvəsindən baxırıq bu hadisəyə, sərəncama, amma mən sizə əmin edirəm ki, biz gələn ilin hər günü, hər anı, hər dəqiqəsi Heydər Əliyev zirvəsindən Şuşaya baxacağıq və o zirvədən dəyərləndirəcək ki, Şuşa zirvəsinə qalxmaq üçün Heydər Əliyevin keçdiyi yolu nədən ibarət idi və onun qoyduğu irsi biz necə inkişaf etdirməli, zənginləşdirməli və onu necə xalqa yenə töhfə vermək, daha artıq töhfə vermək istiqamətində irəli aparmalıyıq. Baxın, 2003, 2023, 20 ili tamam olur İlham Əliyevin Azərbaycanda prezidentliyinin. 1993-2003 Heydər Əliyevin 10 illik prezidentliyi. Yəni 10 illik prezidentlik dönəmində və ona qədər ki keçdiyi bütün yol ərzin boyu Heydər Əliyevin qoyduğu irs imkan verdi ki, 100 illərə söykənən bir problemi kökündən kəsib ataq və bugün Azərbaycan dünya ölkələri sırasında özünün yerini bir qalib ölkə kimi, qalib dövlət kimi, Azərbaycan prezidenti Müzəffər Ali Başkomandan Azərbaycan xalqı qalib xalq kimi qeyd eləsin və Heydər Əliyev ilinin elan olunmasının əsas leitmotivi, əsas mövzusu, məzmunu məncə bu xəttin üzərində olmalıdır ki, Heydər Əliyev siyasəti Azərbaycana nə verdi və biz bunu daha necə irəliyə apara bilərik. Təşəkkür. Əlməlim, hər il cənab prezident tərəfindən görkəmli tarixi şəxsiyyətlərimiz, görkəmli hadisələrlə bağlı il elan olunur. Amma gələn ilin Heydər Əliyevin 100 illiyinə həsr olunması müstəsna bir əhəmiyyət kəsb edir. Çünki bu bir təkcə tarixi şəxsiyyət, görkəmli bir şəxsiyyət Heydər Əliyevin 100 illiyi demək deyil. Bu həm də Azərbaycan dövlətçiliyi tarixi deməkdir. Bu baxımdan bilirsiniz, bir neçə il bundan əvvəl Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi qeyd olmuşdu. Amma Azərbaycan Xalq Cümhuriyyəti cəmi 2 il yaşadı. Heydər Əliyevin qurduğu müstəqil dövlət artıq 30 ildir müstəqildir və onun dediyi kimi bu müstəqillik əbədi olacaq. Bu baxımdan Heydər Əliyevin 100 illiyi, gələn ilin Heydər Əliyev ili olması həm də müasir Azərbaycan tarixinin yubileyidir. Azərbaycan dövlətçiliyinin özünü müstəqil formada təsdiq etməsinin yubileyidir. Təşəkkür edirəm. Daim əmrisin. Şükür, biz artıq 19 ildir ki, Ulu Öndər Heydər Əliyevin əziz xatirəsini dərin ehtiramla yad edirik. Zaten hər bir Azərbaycanlı millətini, xalqını, dövlətini sevən hər bir Azərbaycanlının ürəyində bir Heydər Əliyev zirvəsi var.
Bak biz aslında bu zirveden hareket ederek Müzəffər Ali Başkomandan Cənab İlham Heydəroğlu Əliyevin rəhbərliyi ilə o Şuşanı azad etdik. O Qarabağ azad etdik biz. O zirvəyə qalxandan sonra bu güc toplayaraq özümüzdə düşmənləri darmadağın etdik. Bizim 100 illər boyu içərimizdə və eyni zamanda özümüzdə qalmış o qisası biz məhz o zirvədən o güc toplayaraq getdik və bunun əvəzinə çıxdıq. Ona görə bugün Heydər Əliyevin növbəti ildəki sərəncamla bağlı anım tədbirini ondan ibarətdir ki, biz artıq onun 100 illiyini onun istədiyi formada qeyd edirik. Azad olmuş bir Azərbaycanda, torpaqları işğaldan azad olunmuş, güclənmiş, dünyada səs soraq salmış və lazım gəlsə yumruğun göstərəndə düşmənlərin qaçıb gizləndiyi bir Azərbaycan. O, bu Azərbaycanı hər zaman arzu edirdi, o buna inanırdı zaten. Zaten onun qurduğu bütün sistem Azərbaycana bunu gətirib çıxardacaqdı və biz bugün onun istədiyi Azərbaycana gəldik, çatdıq, biz onu qeyd edirik. İkinci çox mühim məqam ondan ibarətdir ki, artıq Heydər Əliyevin xatirəsi yalnız Azərbaycanda deyil, Azərbaycandan kənarda beynəlxalq və bir çox dövlətlər tərəfindən Heydər Əliyev bir axsaqqal, bir lider kimi qəbul olunur. Bunu artıq siz Cənab Prezidentin səfərlərində siz görə bilərsiniz. Yəni düşünürəm ki, artıq Heydər Əliyev Azərbaycanın yanaşı, eyni zamanda Azərbaycan dostlarının və Azərbaycanın özünə yaxınan bilən xalqların da bir dəyərinə çevrilməkdədir. Bu, ümumbəşəri bir dəyərdir. Ona görə düşünürəm ki, Heydər Əliyev dəyəri Azərbaycan xalqının çox mühüm dəyər olmasından yanaşı, indidən sonra da digər zirvələrin fəth eləməsində bizim üçün çox böyük rol oynayacaq. Fərman zaten bizim hər birimizin arzusu və ürəyimizdən keçənləri bir sistemləşdirmək və bunu daha təşkilatlı formada həll etmək baxımından kifayət qədər böyük bir və tarixi bir sənəddir. Bizim hər birimizin ürəyindən olan bir sərəncamdır. İşğal altında olan torpaqların azad edilməsi qeyd etdiniz ki, yəni bir ata vəsiyyəti idi həm də və buna Heydər Əliyevin demək olar ki, bütün çıxışlarında bir əminlik var idi. Yəni biz bunu ifadələrdən, bunu konkret proqram kimi qəbul edə bilərik və biz əgər müstəqillik illərinin ilk illərindəki o ictimai siyasi prosesləri, ordudakı vəziyyəti, ümumiyyətlə hüquqi dövlət quruculuğu sahəsində atılan ilkin addımların hansı şəraitdə reallaşdığını nəzərə alsa, biz görərik ki, əslində elə Heydər Əliyevin özünün də hakimiyyətinin ilk illərində Qarabağ zəfəri, Xoradiz əməliyyatı qədər gələn bir yolda var idi. Sovet dövründəki birinci hakimiyyət illərində biz onu da bilməliyik. Ona görə ki, Barxan çıxışında qeyd elədi. Yəni, müstəqilliyimizə gələn, qədər gələn yolunda o məfkurənin formalaşmasının özündə də təbii ki, Heydər Əliyevin məhz Sovet illərində indiki retrospektivdən baxdı, bu kifayət qədər çətin görünür. Bəli, Sovet imperiyasının ali kürsüsündə olan bir neçə insandan biri olan şəxsin milli maraqlara xidmət edərək siyasət aparması kifayət qədər çətin idi. Yəni, bunu etiraf etməliyik, amma mümkün idi. Biz bunu da şahid olduq. Söhbətimizi məhz bu kontekstdən davam etdirməzdən əvvəl istəyərdim elə ata vəsiyyəti ilə bağlı və milli liderin çıxışlarında məhz işğaldan azad olunacaq torpaqlarla bağlı mesajlarından ibarət bir video şarxımız var qısa. Onu izləyək, daha sonra söhbətimizi davam etdirəcək. Mən də arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa bir tək şallar üçün yox. Hər bir Azərbaycanlı üçün əziz bir anlayışdır. Azərbaycanın deyə bilərəm ki, gözüdür. Hər bir Azərbaycanlı üçün mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa üçün əzizdir. Amma tək Şuşa yox, Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilməliyik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o yüksək dağları, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o işsiz yaşaya bilməni. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şəhərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Sovet dövründəki hakimiyyətdən başlayaq. Biz tarixi şəxsiyyətlərin həyat və fəaliyyətinə baxanda nəyə şahid oluruq? Sanki onlar bu
həyata bir missiya ilə gəlirlər. Və biz Azərbaycana hakimiyyətinin birinci dönəmində də, birinci dövründə də Azərbaycan müstəqilliyin ilk illərində dövlətçiliyin tamamilə yox olma təhlükəsi ilə üz-üzə idi. Burada da bir xilaskarlıq missiyası var idi. Bu missiyalar bir şəxsdə necə cəmlənirdi? Siz həm də Sovet dövrü nə şahidliyi etmiş və birbaşa həmin o hadisələrdə iştirakçı olmuş insanlardansınız. Mən istəyərdim elə Heydər Əliyevin müstəqil Azərbaycanın prezidentliyinə qədərki dövrü qısa bir xarakterizə edərsiniz. Əsas hadisələri, əsas məqamları bir üzərində missiya olan liderin bu hadisələri reallaşdırma istiqamətləri necə oldu, necə görünür indi? Çox sağ olun, bəli. Siz çox düzgün qeyd etdiniz. Hala birinci hakimiyyəti dövründə, yəni 1969-82-ci illərdə Komünist Partiyasının birinci katibi kimi Heydər Əliyev işə başlayandan sonra Azərbaycan, demək, Sovet Respublikaları içərisində ən geridə qalmış respublikalardan biri idi. Azərbaycanda kənddə, şəhərlərin özündə işsizlik, yoxsulluq, biz bir palçıqlı küçələrdə yaşadım. Mən özüm 50-ci ildə anadan olmuşam. Mən o günləri yəni özüm görmüşəm. Amma Heydər Əliyev kəndi qaldırmaq üçün birinci növbədə kənd təsərrüfatına nə etmək istədi? Bəli, birinci növbədə o üzümçülüyü, pambıqçılığı inkişaf etdirdi. Çünki üzümdə pulda, belə üzümdə və həm də pambıqçılıqda böyük pullar var idi. Və inkişaf etdirdi və SSR büdcəsi hesabına inanın ki, Azərbaycan ailəsinə nə qədər vəsait daxil oldu. Biz yenə deyirəm, palçıqlı evlərdə yaşayırdıq, küçələrdə nə gündə. Ondan sonra inanın ki, cəmaat, insanlarımız hamısı iki mərtəbəli evlərə köçdü. Sonra Heydər Əliyevin apardığı o böyük işlərin nəticəsi idi ki, aqrar sahədə olan, yəni kənd təsərrüfatında olan yüksəlişin hesabına demək, əldə etdiyi o, belə deyim, imkanlar ona gətirdi, çıxdı ki, Azərbaycan artıq 1982-ci ilə qədər böyük SSR Respublikaları içərisində qabaqda ikinci yer oldu Rusiyadan sonra. Yəni, bunu Heydər Əliyev öz bacarığı ilə haradan başlayıb, harada qutarmaq demək, proqramını həyata keçdi. Və siz təsəvvür edin ki, Heydər Əliyev təksənə orada yox, indi həmkarım, həmkarram yəqin deyəcək, istərsə sənaye sahəsində, istərsə digər sahələrdə, Heydər Əliyev çox uzaq görən bir insanıdır. Hər şeyə götür-qoy eləyirdi və bilirdi ki, harada xalqına necə kömək eləmək olur. Üzümün özündən, SSR büdcəsindən Azərbaycan kəndlisinin cibinə pul gəlirdi. Mən bir daha demək istəyirəm ki, Azərbaycan o vaxt çox böyük inkişaf elədi və Azərbaycanı inkişaf etdirməklə bərabər həm də digər bizim sənaye, neft-qaz sənayesində və yaxud da ki, digər məsələlərdə siz təsəvvür eləyin, o vaxtlar hələ mən indi tarim alım burada olduğuna görə bilirəm ki, o deməlidir, ancaq mən bir faktı demək istəyirəm ki, hələ Sovet dövründə, Brejnevin vaxtında Brejnevdən xahiş elədi və bizim kondisionerlər zavodu ki, var idi. O kondisioner zavodu Dnepropetrovskidan, onların əlindən aldı və gətirdi Bakıda tikdi. Nə üçün? 5000 adamdan artıq insanlar işləyirdi, iş yeri oldu. Və istehsal elədiyi kondisioner, o kondisioner yox idi dünyada, indiki bugünkü kondisionerlər. Və həm də bu kondisionerlər dünyada Azərbaycanı tanıtdı. Azərbaycanı əvvəllər 1968-ci ildə mən Rusiyada bir də olmuşam, kursda olmuşam. Nə qədər deyirdim Azərbaycan, heç kəs tanımırdı. Amma başqa respublikaların adını çəkirdi. Amma 72-ci ildə bir də getdim o bölgəyə, Riyazan oblastında oldum. Hamı deyən kimi Azərbaycan, hamı deyir Heydər Əliyev, Heydər Əliyev. Heydər Əliyev yəni Azərbaycanı və Azərbaycan xalqını böyük yola çıxartdı, dünyada tanıtdı, nəinki SSR Respublikaları içərisində. Çox böyük, belə demişlər görürdü, hətta 1978-ci ildə Azərbaycan konstitusiyası qəbul olunanda belə Heydər Əliyev Azərbaycan dilini saldı konstitusiyama. Mən həmişə deyirəm, ona görə deyirəm ki, Heydər Əliyev o qədər uzaq görən müdürüş bir insandır ki, sanki bu günü görürdü ki, Azərbaycan müstəqil olacaq. Qoy müstəqil, dövlətin də müstəqil dili olsun. Azərbaycan dili. Bilirsiniz ki, o vaxtları bütün respublikaların dili hamısı rus dili idi. Amma rus dili ilə bərabər Azərbaycan dilində saldırdı. Yəni, Heydər Əliyevin gördüyü işlər ucu-bucağı olmayan işlərdir və xalqı üçün eləyirdi. Öz xalqını sevən, öz doğma belə deyim, torpaqları üçün canından keçən bir insanıdır. Sovet imperiyasında Eldar müəllimin qeyd elədiyi dil məsələsi, eyni zamanda milli kadrların irəli kariyeraya təsir göstərə biləcək məsələ idi. Deməli, bunlar da həm də gözə alınırdı, yox, Əli müəllim? Əslində, Heydər Əliyev o zaman 1978-ci ildə Sovet Azərbaycan konstitusiyasında Azərbaycan dilinin dövlət dilini kimi gətirməklə hesab edirəm ki, böyük inqilab bir addım attı. Çünki 36-cı ildə Ermənistan və Gürcüstan konstitusiyasında bu var idi, Azərbaycanda yox idi. Əlbəttə, o dövrdə bu elə də asan deyil idi, yəni müsəlman Türk Respublikaları üçün, amma Heydərə buna nail oldu. Amma Heydər Əliyev bununla yanaşı, həm də
bəlkə də o dövr üçün indi ola bilsin ki, bəlkə asan görən, amma o dövr üçün çox çətin olan başqa uğurlar da əldə etdi. İlk növbədə Qarabağla bağlı. Heydər Əliyevin də özünün xatirələrini bu barədə danışıb. O, Sovet Azərbaycanla o zamanki Dağlıq Qarabağda separatizmin qarşısını alırdı. Bu cür meyillərin qarşısını aldı. Sonra isə Sovet Azərbaycan rəhbəri olan kimi xüsusi diqqət etməyə başladı Dağlıq Qarabağdakı Azərbaycanlılara. Məhz Heydər Əliyevin hakimiyyəti dövründə 69-82-ci illərdə orada Azərbaycan əhalisinin sayı 2 dəfə artdı. Bugün Ali Başkomandanın bərpa etdirdiyi, yenidən qurub bərpa etdirdiyi bir çox ev muzeyləri, məqbərələr, tarixi abidələr zamanında 70-ci illərdə Heydər Əliyevin Qarabağda tikdirdiyi abidələrdir. Amma o bir tək Qarabağla kifayətlənmir. Ermənistan əsəri Göyçə, Zəngəzur, İrəvanda 69-82-ci illərdə Heydər Əliyevin hakimiyyəti dövründə heç bir toponimin adı dəyişmədi. Yəni, Azərbaycan toponimləri olduğu kimi qalırdı. Çünki onlar Heydər Əliyevdən çəkinirdilər. O zaman Aşıq Ələsgərin heykəlini Göyçə mahalında qoydurdu. Bilirsiniz, indi Cənab Prezidentin sərəncamı ilə mütləq zaman gələcək, Ali Başkomandan Göyçə mahalında Aşıq Ələsgərin dağıdılmış heykəlini də bərpa edəcək. Heydər Əliyev Sovet hakimiyyəti illərdə Gürcüstanda yaşayan Azərbaycanlılara, Dağıstanda yaşayan Azərbaycanlılara diqqət edir. Onlar Azərbaycanın həm ictimai, siyasi, mədəni həyatında aktiv iştirak edirdilər, həm də oradakı respublikalarda o qısa dövr ərzində, hörmətli Eldar müəllim dedi, bütövlükdə SSR-in inkişafından, iqtisadi inkişafından Azərbaycan 69-cu ildə 2 dəfə geri qalırdı. 82-ci ildə 2,5 dəfə irəlilədi. 10 min tələbə SSR-in tanınmış universitetlərinə, təhsil ocaqlarına təhsil almağa göndərildi. Onlardan 800-ü hərbi kadrlar idi. Baxmayaraq ki, Heydər Əliyev burada artıq hərbi məktəb yaratmışdı, amma yenə də qabaqçıl məktəblərə hərbi təhsil almaq üçün insanları göndərirdi. Beləliklə, Heydər Əliyevin Sovet Azərbaycanına rəhbərlik elədiyi dövr əslində müstəqil Azərbaycanın həm də fundamenti idi. Eldar müəllim o tarixi hadisələrin şahidi olub, 91-ci ildə bizim yenidən müstəqilliyimiz məsələsi müzakirə olunan bir çoxları belə məsələ qaldırdılar ki, Azərbaycan müstəqil ola bilməz. Yəni, onun iqtisadi göstəriciləri buna imkan vermir. Amma Heydər Əliyev o zaman deputat kimi çıxış edərək göstərdi ki, Azərbaycan tam buna hazırdır. Çünki bu hazırlığı Heydər Əliyev Sovet hökuməti illərində artıq fundamentinə qoymuşdu. Barğam, sizin fikirləriniz işləyək. Mən əlbəttə, Əli müəllim əsas məqamları vurğuladı. O inkişafı, o qalxınmanı, o səfərbərliyi həyata keçirmək üçün mütləq mənada millətin özünü özünə tanıtmaq lazım idi. Və onun hansı gücə, hansı imkanlara, o bu prosesdə fəal iştirakçıya çevrilsin. Heydər Əliyevin xarakterində bir səfərbər edici güc var. O, hansı bir ideyanı irəli sürürsə, hansı bir məqsədi qarşısına qoyursa, mütləq şəkildə xalqın əksəriyyəti onu dəstəkləyir. Və indi siz vurğuladınız ki, o zaman o qərarları məsuliyyətə səbəb ola bilərdi. Amma bu məsuliyyətə səbəb olan qərarları o həm SSR rəhbərliyindən, onun özünə məlum olan o çətinlikləri necə aşmaq qabiliyyəti nə edib, necə edib, o yalnız onun özünə məlum idi. Amma kənardan baxanda sanki çox rahatca alınmış qərarlar kimi bunu qəbul etdik. Bu da idarəçiliyin. Bəli, bu inandırmanın, şəxsiyyətin gücü, təlqin etmə və onu hansı məqamda necə təqdim etmək, necə etmək ki, o qərarlar çox rahatlıqla alınsın və heç bir mübahisə, heç bir müzakirə doğurmasın və heç bir məsuliyyətə də səbəb olmasın. Ən əsası Heydər Əliyev mənsub olduğu xalqını çox gözəl tanıyırdı və bilirdi ki, onun gözəl yaşamağa, inkişaf etməyə, ən yüksək səviyyələrdə təmsil olunmağa haqqı və imkanı var.
Bunu o yaradıcı insanlara diqqəti ilə, gənc nəslin yüksək ali məktəblərdə təhsili ilə, idmançılara qayğısı ilə, burada vurğulandı qeyri-respublikalarda yaşayan azərbaycanlılara göstərilən diqqətlə, bizim ədəbiyyat, ədəbiyyat tariximiz, ümumiyyətlə tariximizlə bağlı böyük yubileylər keçirilməsi ilə, tarixi eposlarımızı, onun bizə mənsubluğunu inkar edənlərə cavab olaraq, heç onlara cavab kimi yox, sadəcə belə bir mənəvi, gözəl, üstün sərvətimiz olduğunu dünyaya təqdim etməklə, hətta SSR-dən kənarda yaşayan Türk soylu, Azərbaycan kökənli, İraq türkmənlərinə göstərdiyi diqqət və qayğı ilə, təsəvvür edin, SSR-nin qaydalarının, qanunlarının belə bir sərt qılıncının qarşısında o İraqla belə bir körpü yaratmışdı və bizim yaradıcı insanlar ora gedirdi, gəlirdi, hər cür ədəbi görüşlər keçirirdi, müzakirələr keçirilirdi. Bütün bunlar Azərbaycanlı soy kökü olan insanların yerləşmə arealını bir də göstərirdi. Onun sərhədlərini müəyyən edirdi, mənəvi sərhədlərini müəyyən edirdi ki, bizim o qədər böyük ruhumuzun müqabilində yerləşdiyimiz bu məkan bizə darlıq eləyir. Nəinki Qarabağ, özünə qayıdış, üzrəsə həm də gücünü bilməkdir, potensialını açma istəyidir. Əlbəttə, ona görə də həmin dövrdə çox gözəl Azərbaycan dili təkcə konstitusiyaya salınmadı, həm də Azərbaycan dili ilə bağlı elmi əsərlər yarandı. Azərbaycan dilçiliyi inkişaf elədi, onun qaydaları möhkəmləndi, artıq sözlərdən, kənar təsirlərdən təmizləndi. Və mən sizə deyim ki, türk dilləri içərisində Azərbaycan dili özünə sadiqliyi baxımından və inkişafı baxımından öndə gedən dillərdən biridir və çox da gözəl, axıcı, musiqili, onun özünün təbirincə desə, çox da ləzzətli bir dildir. Və inanın ki, onun o işğal olunmuş şəhərlərin, rayonların adlarını çəkəndə və həm o zaman biz onu dinləmişdik, həyəcanlanmışdıq. İndi də iki qat artıq həyəcanlanırıq, çünki o səsin gücü ki var, o müraciət, o ritorika ki var, o bir ordunu, xalqı bir orduya çevirməyə qadirdir. Və əgər biz onda onu bir həsrətdən, bir həyəcandan, bir itkidən doğan kədər qarışıq çağırış kimi qəbul edirdiksə, amma bugün onun belə bir... Necə deyim sizə, bir çağırış olduğunu, bir hərbi çağırış, hərbi siyasi həyəcan təlqin etdiyini görürük və nə qədər o bugünü görərək onu söyləmişdi. O sanki onu söyləyərkən həmin məkanları gəzirdi və bilirdi ki, Azərbaycan xalqı öz böyük ruhuna söykənərək, öz mənəvi, iqtisadi, sosial, insani sərvətlərini səfərbər edərək, iqtisadi gücünü səfərbər edərək o günü görəcəkdir və onun da ruhunu özü ilə ora aparacaqdır. Və mən sizə deyim ki, Şuşada biz ilk dəfə olanda onun ki səsi orada səsləndi və mən elə gəldi ki, o bizdən əvvəl onun ruhu ora gedib və o məkandadır. Ona görə də düşünürəm ki, Heydər Əliyevin dühası elə bir dühadır ki, onun işığının, onun nurunun düşmədiyi istiqamət, yer, məkan, məsələ yoxdur. Odur ki, hesab edirəm ki, azərbaycanlı olmağın, azərbaycançı olmağın və dövlətçi olmağın çərçivəsini, standartını Heydər Əliyev müəyyənləşdirdi və bugün də Azərbaycan xalqı həmin yolundan gedir. Təşəkkür edirəm. Müstəqilliyə qədər gələn yolun əsas məsələlərinə toxunduq. Qısa fasilədən sonra artıq müstəqillik dövrünün, yəni Heydər Əliyevin hakimiyyətinin 93-2003-cü illərindəki əsas məsələlərinə qayıdacaq. Bizdən ayrılmayın. Badamlıdan bol hədiyəli lotereya. 75-ci ilə özəl. 75 iPhone 13. 75 Samsung S21. 75 ədəd dəyərli hədiyələr və avtomobil qazanma şansı. Qapaqaltı kod və evlərə sifariş kupon kodları ilə 75il.badamlı.az saytı və WhatsApp vasitəsilə qeydiyyatdan keç. 1 may, 25 dekabr tarixləri arası hər ay keçiriləcək lotereyada şanslı qaliblərdən biri ol. İlin sonunda isə Super Freeze 5 Tune T99 avtomobili qazan. Daha çox badamlı, daha çox şans. 75 il adıyla və dadıyla. Susuz
sonsuzluq həyatı tam yaşadığınız zaman gəlir. Yaşa, sonra Bonakva, yenilənmiş dadla. Fanta dad agentini dayandırmaq üçün bir mütəxəssis cəlb etdik. Şəkillərə baxaraq yerləri müəyyən edirsiniz. Bura Rio'du. İstedaddır. Qabları yaxşıca yumaq üçün qoluma qüvvət deyirsiniz? Fairy gücü olan yerdə qol gücünə ehtiyac yoxdur. Fairy'nin effektiv yağ parçalama gücü sürətli və əziyyətsiz təmizlik deməkdir. Və budur, bitdi. Fairy sayəsində sevdiklərinizə daha çox vaxt ayırın. Fairy, sərtləşmiş yağları sürətlə parçalamaq üçün. Yeni Coca-Cola limon və lime ilə sərinlən. Susuzluq həyatı tam yaşadığınız zaman gəlir. Yaşa, sonra Bonakva, yenilənmiş dadla. Biz günə Danonla başlayırıq. Çünki o canlı bakteriyalar və təbii ingredientlərin faydalarını saxlayaraq hazırlanır. Mmm, Danon, təbii yoğurtu seç. Siz istədiniz, biz də davam etməyə qərarına gəldik. Fark yasam. Yeni mərhələnin satışını elan edirik. Aylıq 467 manatdan başlayan ödənişlə zövqlə dizayn edilmiş, tam təmirli, iki otaqlı studiya mənzilə, zaminsiz, arayışsız, şəxsiyyət vəsiqəsi ilə sahib olun. İllik 6%-dən başlayan ipoteka krediti ilə sizin də yasamalda mənziliniz olsun. Kristal Apşeron, ətraflı Ulduz 1544. Müstəntiqlərimiz Fanta Dad agentini görən şahidi dindiriblər. O hündür, arıq və sarışın birisi idi. Dad agenti görünüşə buna oxşuyur. Məncə heç kim buna oxşamır. Alpen Gold bayramı üçün nə lazımdır? Müxtəlif ahənglər, maraqlı formalar, parlaq zəngin dad və əlbəttə ki, yeni qablaşdırma. İndi Alpen Gold artıq yeni parlaq dizaynda. Alpen Gold, 25 ildən çoxdur ki, təcrübləndiririk. Uzun saçlar sənin xəyalındır, uclarını kəsmə. Yeni Elsev xəyalarındakı uzunluq. Bitki tərkibli keratin və kastor yağı qarışığı qırıq saç uclarını bərpa edir. Saç uclarından 3 cm saxla. Elsevdən xəyalarındakı uzunluq. Saç uclarından 3 cm saxla. Siz buna layiqsiz. Onların hamısının dəyəri eynidir, amma biri daha qiymətlidir. Onun dəyərini ancaq daşınmaz əmlakınızı itirəndə anlayırsınız. Ölkəmizdə mənzillərdə yaşanan xoşagəlməz hadisələr düşündüyünüzdən çox baş verir. Əmlak sığortası əmlakınızı yalnız təbii fəlakətlərə qarşı deyil, həmçinin yanğın, partlayış, qısa qapanma, su basma və üçüncü şəxslərin hərəkətləri kimi bir çox risklərə qarşı da təminat altına alır. Bundan əlavə, daşınmaz əmlakınızla yanaşı, əşyalarınızı da sığortalaya bilərsiniz. Ailənizi sevgi ilə, evinizi sığorta ilə qoruyun. Həyat sığorta ilə rahat. Hörmətli tamaşaçılar, verilişimiz davam edir. Bir daha xatırladım ki, Prezident İlham Əliyevin sərəncamı ilə 2023-cü il ölkəmizdə Heydər Əliyev ili elan olunub və bu məsələnin əsas hissələrini qonaqlarımızla müzakirə edirik. Tahir müəllim, sizinlə davam etdirək. Biz söhbətimizin birinci hissəsində də qeyd elədik. Yəni, liderlərin xarakteri xüsusiyyətlərindən biri həm dövrlərini qabaqlayaraq gələcəyi görmə və proqnozlaşdırma meylidir. Eyni zamanda xüsusi missiya ilə bu dünyaya gəlmə məsələsidir. Biz Sovet dövründə eyni ilə 1993-cü ildə xalqın tələbi ilə ikinci dəfə hakimiyyətə qayıtdıqda da daha ağır vəziyyət idi. Yəni, qeyd etdiyimiz kimi, dövlətçiliyin itirilməsi təhlükəsi, separatizm, qiyamlar, yəni bura bir çox negativ faktorları əlavə edə bilərik. Əgər işğal faktorundan danışırıqsa, artıq Qarabağla Ermənistan arasında hətta coğrafi bağdı, bağlantı da yaranmışdı birbaşa. Fiziki təmas da artıq yaradılmış. Yəni, kifayət qədər ağır bir şərait idi.
Amma dövlətin o sütunlarının qurulması üçün həm burada daxili sabitliyi və təhlükəsizlik faktorları, həm də iqtisadi, aydın iqtisadi baxış olmalıdır, aydın iqtisadi strategiya olmalıdır. Sizin nöqtəyi nəzərinizcə bu iki istiqamət Heydər Əliyevin siyasətində necə vəhdətini tapdı, necə öz həllini tapdı? Bilirsiniz, əsr lider yalnız gələcəyi görməyi bacaran yox. Həm də eyni zamanda gələcəkdə gördükləri imkan və təhlükələrlə bağlı indidən hərəkət edən liderlərdir. Bu, Heydər Əliyev əslində belə bir lider idi. Yəni, bugün hətta bizim uğurlarımızın bir çoxunu siz bünövrəsinə baxsanız, o Heydər Əliyev tərəfindən vaxtilə atılan addımların bugünkü nəticələridir. Yəni, bugünkü meyvələrin əslində biz onu görürük. Bax, Heydər Əliyevdə belə bir xüsusiyyət vardı. Mən bir məsələnin xüsusu qeyd edeyim ki, düzdür, bu məsələnin bir ucu Sovet dövrünə gedib çatsa da, ümumiyyət Heydər Əliyevin İqtisadi siyasətində bir uzaq görənlik vardı. Fədakarlıqla burada bağlı Eldar mənim danışdır, mətdə Eldar mənim. Amma uzaq görənlik nədən ibarət idi? Əslində, Sovet dövründə Heydər Əliyevin yaratdığı iqtisadi potensial uzaq görənliklə baxsaq, sonradan müstəqil Azərbaycanın iqtisadiyyatının inkişafında çox həyati rol oynadı. Məsələn, o zaman dişilən dərin özürlər zavodu heç Sovet Azərbaycanına o qədər də lazım deyildi. Amma müstəqil Azərbaycanın neft siyasətində dərin özürlər zavodu müstəsnə bir rol oynadı. Və yaxud da ki, maraqlı bir elmi araşdırmalar var. Nəticəsi bundan ibarətdir ki, iqtisadi potensiallar insanların müstəqillik arzu etməsi arasında birbaşa əlaqə var. Məsələn, 2014-cü ildə Şotlandiyada referendum keçiriləndə, ki, Britaniyanın siz tərkibindən çıxmaq istəyirsiniz, yoxsa yox. İnsanların 55%-i birisi niyə yox dedi. Ona görə yox dedi ki, iqtisadi potensial yox idi. Və onlar düşünürdü ki, yaxşı biz müstəqil olduq, onda necə dolanacaq? Amma 80-ci illərin sonlarında mən hətta bir dəfə bundan bağlı bir məqalə də yazmışdım, iqtisadi məqalə ki, insanların azadlıq meydanında azadlıq haykırtısının arxasında Heydər Əliyevin 80-ci, 70-ci illərdə yaratdığı iqtisadi potensial dururdu. Məsələn, o zaman hər kəs deyirdi ki, zaten 80-ci sonlarında Azərbaycan Rusiyadan sonra ikinci respublika idi ki, özü-özünü dolandıra bilərdi. Sovet İttifaqı bilirsiniz ki, iqtisadiyyatı zəncir halında formalaşmışdı ki, heç kim ayrıla bilməz, heç kim çıxa bilməsin. Amma Azərbaycan iqtisadiyyatı 80-ci illərin sonlarında, mən bir rəqəm deyim sizə, 80-in illərin əvvəllərində əsas fondların işçi başına düşən dəyəri Sovetdə 17.800 rubl idisə, Azərbaycanda 24.500 rubl idi bu. Heyib ki, çox təəssüf ki, 80-in sonlarında, 90-ın əvvəlində bu potensialı darmadağın etdilər. Əslində, Azərbaycan xalqı 90-cı illərin əvvəlində yaşadığı məşəqqəti yaşamağa layiq bir xalq deyildi. Azərbaycan xalqını o vəziyyətə salmışlar ki, biz ildə 1700%-lik devalvasiya olmasını görmüşük. Xalqın böyük əksəriyyəti yoxsulluq və məşəqqət içində yaşayırdı. Əslində, idarəçilik Azərbaycan kifayət qədər uğurlu potensialı olan və inkişafında ilk öncə başlanğıc nöqtəsi və belə bir şəraitdə təbii ki, aparılan səbəbsiz siyasət Azərbaycanı bax, ilin əvvəlində belə bir vəziyyətə çıxartdı. Amma təbii ki, dövlətçilik ənənəsi, dövlət bacarığı və uzaq görənliyi 93-cü ildən etibarən artıq Heydər Əliyevin Azərbaycan düzdür, 91-ci ildən etibarən Heydər Əliyevin Naxçıvanda qaldırdığı ilk Azərbaycan bayrağı, bu üç rəngli bayraq insanlarda artıq bir əminlik yaratmışdı. Çünki mən əminəm ki, 90-cı illərin əvvəllərində insanlarda getdikcə azad olmaq, müstəqil olmaq, bu ölkə yaşaya bilərmi inamı xeyli azalmışdı. Çünki baxırdın idarəçilərə, baxırdın baş verən vəziyyətə, torpaqlar bir tərəfdən işğal olunur, ordu yoxdur, özbaşınalıqdır. Və belə bir şəraitdə Naxçıvanda belə bir bayrağın qalxması təbii ki, Azərbaycanlılarda böyük bir ümid yaratdı. Və sonradan artıq 93-cü ildən başlayaraq Heydər Əliyevin yürütdüyü iqtisadi siyasət kifayət qədər hesablanmış, amma eyni zamanda çox riskli bir siyasət idi. Məsələn, Azərbaycan 96-cı ildə MDB-də ilk dəfə torpaq islahatı aparan bir ölkədir. Bizə qədər, Eldar mənim daha yaxşı bilir, heç bir keçmiş SSR Respublikası torpaqlara, insanlara paylayaq kimi belə bir siyasət yürütmədi. Bunu yürüdən Heydər Əliyev oldu. Bu, Azərbaycanda yoxsulluğun azalmasında çox kəskin bir rol oynadı. Biz 96-cı ildə artıq inflyasiyanı cilovlayan ilk respublikaydıq biz. Artıq bizim 96-cı ildə inflyasiyamız səhvətləmsə 6-7-8%-ə yaxın bir inflyasiyaydı. Mən müqayisə üçün deyim ki, siz hal-hazırda görürsünüz ki, 10-11% inflyasiyanı biz necə ağırlı qəbul edirik. Və yaxud da ki, kursun 5-10% dəyişməsin, cəmiyyət necə ağırlı qəbul edir. Amma o zaman ki, inflyasiya qeyd etdiyim ki, 1700%. Kursun dəyişməsi 240 dəfə. Bax, bütün bu investisiyalar, təbii ki, biz bundan irəlidə də daha çox danışacaq, birbaşa Heydər Əliyevin şəxsinə olan zəmanətdən gəlirdi. Məsəl üçün, əsrin kontraktının imzalanması, siz təsəvvür edin ki, Xəzərin statusu bəlli deyil. Yoxdur belə bir status. Boru xətti hardan keçəcək? Yoxdur boru xəttimiz.
olan boru xətti Bakı Subsa Rusiya ərazisindən keçirdi. O zaman bir çox dövlətlərin müqayisəsi bəlli idi zaten. Azərbaycanın verəcəyi nə strateji ehtiyatları var, nə büdcə var, nə ehtiyat var. Amma bunun əsasında kim zəmanət verdi ki, bu cür şirkətlər gəldi Azərbaycanda əsr müqabiləsini imzaladı və milyardlarla investisiya qoydu. Bu, Heydər Əliyevin birbaşa inandırmaq bacarığından və şəxsi zəmanətindən irəli gələn bir şeydir. Bax, biz liderlik deyəndə, lider bundan ibarətdir ki, arxasında öz xalqın toplamaqla, xalqın onu olacaq ki, Azərbaycanın zaten biz hər kim qəbul edir ki, iqtisadi müstəqillik olmadan siyasi müstəqillik qeyri-mümkündür. Heydər Əliyev bunu çox güzel ifadə edir ki, iqtisadiyyatı güclü olur, hər şeyə qadirdir. Biz sonradan əslində bütün bax, Heydər Əliyev strategiyasının və xəttinin bütün bu üstünlüklərini və faydasını biz hər yerdə gördük. Şəxsiyyətə inan məsələsini qeyd elədiniz. Bahar xan da bir az çıxışında qeyd eləmişdi. Milli liderin səsindən tədqiq olunur. Amma istənilən halda bu fenomen, biz yəqin ki fenomenlən danışırıq. Burada bir əmniyyət yaratma istiqamətini biz görməkdəyik. Tarım Əlimin qeyd elədiyi elə əsrin kontraktının özü. Məsələn, biz eyni ölkənin təmsilçiləri arasında belə vahid mövqeyin olduğunu görmürdük burada. Ölkələr arasında da həmin ölkələrin regionda yumşaq deyə, yəni yumşaq desək rəqabətinin şahididir, maraq toqquşmalarının şahididir. Bu diplomatiyada əmniyyət, yəni inandırma bacarığı bu hadisələrə necə təsir göstərirdi? Bunu necə qiymətləndirə bilərik bağlı? Mən diplomatiyaya keçməzdən əvvəl Ulu Öndər Heydər Əliyevin and içmə mərasimindəki əlini konstitusiyaya və Qurana basaraq söylədiyi fikirlərə istinad edərək demək istəyirəm. Və sinxron verdiniz, dedi ki, mən bütün imkanlarımı Azərbaycan xalqının rifahının və Azərbaycan dövlətinin, respublikasının rifahının inkişafına sərf edəcəyim. Və mən həmin and içmə mərasimində iştirak edirdim. Və inanın ki, oradakı həyəcan sözlə ifadə ediləsi həyəcan deyildi. Biz bayaqdan burada təsvir olunan o inflyasiyanın miqdarı özü deyir ki, hansı vəziyyət idi, insanlar hansı vəziyyətdə idilər və onlar onlara inamı təlqin etmək, onlara özünə güvən hissini təlqin etmək üçün təkcə bəyanatlar vermək yox, həm də onu real işdə göstərmək lazım idi. Amma bunu iş görməyə xeyli vaxt lazım olacaqdı. Təbii. Amma insanları səfərbər etmək üçün o bəyanat vermə anında həmin o inamı təlqin etmək lazım. O kitabın üzərinə qoyub, and içəndə, onunla birlikdə mən də bu yolda onun arxasında, onun yanında olacağımı and içdim. İnanıram ki, o zalda oturan və o ekrandan onu izləyən hər bir Azərbaycan vətəndaşı da eyni dərəcədə onunla birlikdə and içdi. Müstəqil Azərbaycan üçün. Onun naminə hər şeyə hazır olmağa and içdik. Bütün bu dövrdə xalq bunu göstərdi Heydər Əliyevə sadiqliyində. Onun ideyalarına olan dönməz münasibətində. Və Azərbaycanın müstəqilliyinin əbədi, daimi və dönməz olacağına o inamında. Və Azərbaycanı xilas eləyən də məhz bu inam oldu. Və elə həmin inam o iqtisadi layihələrin gerçəkləşməsini gətirib çıxardı. Çünki xalqın inandığı liderə investisiya yatıran bir biznes adamı da, bir şirkət də inanırdı. Və o bilirdi ki, bu xalqın öz sərvətini xalqınla birlikdə bacarıqlı lider mütləq şəkildə onların istədiyi bir tərzdə, onların da marağına və xalqın da marağına uyğun şəxsiyyətin gücü nəticəsində və xalqın onun ətrafında olması nəticəsində bax, bu inam təlqin olundu. Biz mütləq şəkildə Şuşaya qayıdacağıq, mütləq şəkildə orada olacaq ifadəsi bugün real şəkildə əksini tapdı və burada ata vəsiyyətini, ata nəsiyyətini yerinə yetirən bir övladın davranışı, o bir ölkə rəhbəri kimi, bir ali baş komandan kimi, bir oğul kimi, bir azərbaycanlı kimi, nəhayət bir ailə başçısı kimi, övladlar böyüdən xalqa, vətənə sadiq, bacarıqlı, müasir, modern düşüncəli övladlar böyüdən bir ata kimi, həm də indiki dövr gəncliyə təsir edir. İndiki dövr vətəndaşlarımıza təsir edir. O dövr ki, bizim zamanında bizi narahat etsə də biz onun qarşısını ala bilmirik, dəyişiklik yəni, baş verir. Yəni bu təkcə bizdə, bütün dünyada, ailə dəyərləri, milli mənəvi dəyərlərə sadiqlik baxımından. Amma bu davranışın özü, Heydər Əliyevin özünün bu bəyanatı verməsi və ona özü kimi inandığını deyərək
onun və Azərbaycan xalqı və Yeni Azərbaycan Partiyasının bir yerdə bütün bu vəzifələrin öhdəsindən gələcəyini bəyan etməsi bugünkü müstəqil Azərbaycanın, bugünkü güclü Azərbaycanın quruculuğunun əsas rəhnidir və mən əminəm ki, ölkə prezidentinin məhz ata-oğul münasibətləri, siyasi lider və siyasi varis münasibətlərində tutduğu bu xətt, bu həm də çox böyük tərbiyəvi gücə malikdir və bugünkü nəslə də bundan sonraki dönəmdə həm öz ailəsində, öz valideynləri ilə, həm də bütövlükdə bir vətəndaş olaraq xalqına və dövlətinə sadiqliyi baxımından və o ənənələri davamlı olaraq ona gələcəyi daha da inkişaf etdirməyə yönəldəcəkdir və mən buna qəti şəkildə əminim. Qeyd etdiyiniz hissə 1 oktyabr 2003-cü ilə aiddir. Elə yeri gəlmişkən istəyərdim həmin hissəni bir daha səsləndirək geniş ictimaiyyət üçün. Deməli, Azərbaycan xalqına müraciətində Azərbaycan Prezidenti həmin dövrdə təbii ki, Heydər Əliyev, ümumili liderimiz müraciətində belə bir ifadə yer almışdı. Üzümü sizə, həm vətənlərimə tutaraq qarşıdan gələn prezident seçkilərində namizəd, mənim siyasi varisim, Yeni Azərbaycan Partiyası sədrinin birinci müavini İlham Əliyevi dəstəkləməyə çağırdım. O, yüksək intellektli, pragmatik düşüncəli, müasir dünya siyasətini və iqtisadiyyatını gözəl bilən, enerjili və təşəbbüskar bir şəxsiyyətdir. Sizi əmin edirəm ki, həm İlham Əliyev, həm də Yeni Azərbaycan Partiyası bundan sonra da xalqımızın ən layiqli övladlarını öz ətrafında sıx birləşdirərək Azərbaycan dövlətinin inkişafı və xalqımızın firavanlığı yolunda çox işlər görəcəklər. İnanıram ki, mənim axıra çatdıra bilmədiyim taleh yüklü məsələləri, planları, işləri sizin köməyiniz və dəstəyinizlə İlham Əliyev başa çatdıra biləcək. Mən ona özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyirəm. Yəni, qeyd etdiyimiz kimi, indiki reallıqdan, indiki retrospektivdən daha aydın görünür bu sözlərin mənası. Qayıdaq müstəqilliyimizin ilk illəri məsələsinə, biz qeyd elədiyik, dövlətimizin yox olma təhlükəsi var idi və Heydər Əliyevin Azərbaycan dövlətçiliyi qarşısında xidmətlərindən danışırıqsa, həm də hüquqi, demokratik dövlət quruculuğu istiqamətində atdığı məsələlərə yəqin ki, qeyd etməliyik. Dövrün ictimai-siyasi prosesləri nəzərə almaraq, bu məsələ də kifayət qədər çətin idi. Bəs necə müvəffəq olduq? Biz Azərbaycanın müstəqillik tarixini tam, dəqiq, obyektiv analiz etməyimizdən ötürü 1987-1993-cü illərdə baş verən hadisələri tarixi baxımdan obyektiv dəyərləndirməliyik. Hesab edirəm ki, Azərbaycan tarixçiləri də o dövrə bir daha dərindən bugünkü günün reallığı və Cənab Prezidentin verdiyi bir sıra tövsiyələr baxımından bir daha baxmalıdırlar. Və məhz bu cür baxış bizim müstəqilliyimiz tariximiz dövründə baş verən bir sıra faciələrin əsas səbəbini üzərə çıxardılar. 1987-ci ilə qədər, 82-ci ilə 87-ci ilə qədər Heydər Əliyev SSRİ rəhbərliyindədir. Həm Azərbaycana diqqət edir, həm də o zamanki SSRİ-də yanlardan da öz qayğısını əsirgəmirdi. Və faktiki olaraq 87-ci ildə Heydər Əliyevin SSRİ rəhbərliyindən kənarlaşdırılması ilə Qarabağda separatizm hərəkatı başladı. Cəmi bir neçə gündən sonra. Təəssüf olsun ki, o dövrdə Azərbaycanda rəhbərlikdə olan Vəzirov və onun ətrafı danoslar təşkil etdilər, ərizələr, müraciətlər və bir müddət keçəndən sonra isə artıq Ermənistan SSR-dən bizim soydaşlarımız didərgin salındı. Siz təsəvvür edirsiniz, heç Stalinin vaxtında o zamanki deportasiyada Azərbaycanlar oradan tam köçürülməmişdi. Amma Sovetlər Birliyi dövrünün 80-ci illərin sonunda Ermənistandan Azərbaycanlar tam deportasiya olundu. Bunun qarşısını almaqdan ötürü heç bir addım atmadılar. Sonrakı mərhələdə isə bilirsiniz, artıq azadlıq hərəkatı vüsət alırdı və məhz o hadisə əslində Heydər Əliyevin SSRİ rəhbərliyindən kənarlaşdırılması məhz o hadisə Azərbaycan xalqında Sovet hakimiyyətinə qarşı nifrəti gücləndirdi. Azərbaycan xalqı o zamanda, o illərdə də, yəni 87-ci ildən başlayaraq yenə də Heydər Əliyev arzusundaydı. Heydər Əliyevin qayıdışını gözləyirdilər. Yəni almadı, Sovet qoşunları yeridildi, amma o zaman xalq hərəkatına rəhbərlik eləmək iddiasında olan şəxslər də cənab prezident onu təsdiq
günahsız halk komendant saatından sonra küçəyə çağrıldı. Bu zamanda onların heç birinin, nə hakimiyyətdə olanların, nə də o xalq hərəkatına rəhbəri eləmə iddiasında olan şəxslərin səsi çıxmadı. Ancaq Heydər Əliyev Moskvada, baxmayaraq ki, o ölümdən təhdid olunurdu, Moskvada SSR-nin mərkəzində bütün səsini dünyaya çatdırdı. O hadisələrdən sonra Heydər Əliyevi fiziki aradan götürmək istəyirdilər və 90-cı ilin yay aylarında, iyul ayında Heydər Əliyev Bakıya döndü. Gizli yolla. İndi təsəvvür edin, belə bir tarixi şans yaranmışdı. Xalq Heydər Əliyev arzuluyurdu, Heydər Əliyev çətin də olsa hakimiyyətdə olanlar Heydər Əliyevin burada qalmasına imkan vermədi və cəmi iki gündən sonra, deyirlər, məlum, o tarix hamımızdan yaxşı bilir, döndü Naxçıvana, Naxçıvana rəhbəri elədi və noyabrın 17-sində hələ SSR-i dağılmamışdı, çox-çox əvvəl Naxçıvanda müstəqil Azərbaycanın üçrəngli bayrağını qaldırdı. Faktiki olaraq Azərbaycan müstəqilliyinin tarixinin müəllifi Heydər Əliyevdir. Azərbaycan müstəqilliyini, bəli, ilk Naxçıvan Avtonom Respublikasında Heydər Əliyev qurdu. Nə üçün bunları söyləyirəm? Çünki bir il sonra yenə də belə bir tarixi şans yarandı ki, Heydər Əliyev Azərbaycan rəhbərinə gəlsin və bütün proseslər tamamilə fərqli olsun. Bu, 1991-ci ilin 18 oktyabrında Azərbaycanın ikinci müstəqilliyini parlamentdə müzakirə olunan zaman idi. O zaman təsəvvür edin ki, parlamentdə Azərbaycan müstəqilliyini müzakirə etmək əvəzinə, o zaman həm hakimiyyətdə olanlar, o şəxslər ki, zamanında Heydər Əliyev onlara vəzifə vermişdi, onlar Heydər Əliyevə görə o vəzifələrdə idilər və Heydər Əliyevi təbii ki, ona müxalif olan da insanlar, o zaman indiki həm də müxalifət, onlar ancaq və ancaq o zamanki Azərbaycan konstitusiyasını müzakirə edirlər. Çünki o zaman Naxçıvan Ali Sovetinin rəhbəri həm də Azərbaycan Ali Sovetinin parlamentinin sədr mavini idi. Onları ancaq bu narahat edirdi ki, Heydər Əliyev parlamentin sədr mavini kimi burada kürsüdə olar və Azərbaycan rəhbəri eləyir. Amma Azərbaycan xalqı məhz bunu arzuluyurdu. Beləliklə, ikinci bir tarixi şans itirildi. Nə üçün bunları söylüyorum? Çünki SSR-nin dağılması prosesi yuxarıdan baş verirdi, mərkəzdən baş verirdi. Biz üçün Qazaxıstan nümunəsində görürdük ki, Qazaxıstanda Sovet hakimiyyət illərində çalışmış, xalqına xidmət edilmiş Nazarbayev sonradan müstəqil Qazaxıstan rəhbəri oldu. Təəssüf olsun ki, Azərbaycanda hakimiyyətdə olanlar və hakimiyyətdə iddialı qüvvələr bu tarixi şansın xalqın bu seçiminə imkan vermədi və Azərbaycan çox ağır bir quyuya yuvarlanmış oldu. Nəticədə sonrakı hadisələr məlumdur. Qarabağın işğalı prosesi başladı. Laçın, Kəlbəcər, Şuşa, onların işğalına şərait yaratmış qüvvələr dövlət çevrişi vasitəsilə Azərbaycanda hakimiyyətə gəldi. Cəmi bir ildən sonra o görmək istəmədikləri Heydər Əliyevi Azərbaycana dəvət eləməyə məcbur oldular. İyun ayında 93-cü ilin ki, onların özünü xilas eləsin. Onlar heç Azərbaycanı xilas eləməyə görə Heydər Əliyevi dəvət etmədilər. Özlərinə görə dəvət etdilər. Amma Azərbaycan xalqı əlbəttə ki, bütün bu illər ərzində 87-ci ildən 93-cü ilin iyununa qədər ancaq Heydər Əliyev arzusu ilə yaşamışdı. Biz liderlik fenomenindən danışdıq. Əli müəllim Naxçıvandakı dövrə toxundu. İstəyərdim, siz birbaşa iştirakçısı olmuşsunuz. O hadisələrin liderlik fenomeninin tərkibində həm də əzm var, həm də sona qədər məqsədə doğru irəliləmə var, xalqın uğrunda təmənnasız xidmət var. Naxçıvan reallığında necə görünürdü bu məsələlər? Heydər Əliyev nə qədər uzaq görən, nə qədər müdrik insanıdırsa, ondan da çox daha cəsarətli bir insanıdır. Naxçıvanda həmkarlarım dedi, 1990-cı ildə biz deputatıdıq, 17-ci noyabrda sesiya çağırıldı və sesiyada Azərbaycan bizim o vaxtlar tanımadığımız Azərbaycanın müstəqilliyinin əsasını qoydu və özü də dedi ki, bizim yolumuz müstəqillikdir. Müstəqilliyə gedirik və hökumətdə Sovet hökuməti dağılacaq, sanki o vaxtlar deyirdi. İndi siz təsəvvür edin, SSR var, Komünist Partiyası var. Belə bir vaxtda kimin hünəri çatardı, cəsarəti çatardı ki, belə bir qərar qəbul eləsin. Və 5-i fevralda orada yazıldı, mənim yadımdadır ki, Azərbaycan da demək, Ali Sovet-i həmin bayrağı qəbul etsin, tanısın və elə də oldu. Söhbət ondan gəlir ki, Heydər Əliyev doğrudan da, misal üçün, 17-ci martda referendum. Dağılır SSR-i, hələ bunlar görmürlər. Martda da hələ bir referendum keçirib SSR-i saxlamaq istəyirlər. Hətta belə Heydər Əliyev dəfələrlə bu məsələlərə qayıtdı, amma çox təəssüflər olsun ki, o vaxtı bəzi, belə deyim ki, o siyasətdən kənar insanlar buna imkan vermədilər. Nəhayət, Naxçıvanda olan bu hadisələri, Naxçıvan Ali Məclisinin sədri 3 sentyabrda Heydər Əliyev seçiləndən sonra
Heydər Əliyevin hesabına biz Naxçıvanda acından ölürdük. Bizə Azərbaycan adlı şey yox idi. Azərbaycan elə özü erməyədən betər bizi blokadiyaya götürmüşdü. Mən bu işlərin içərisində olan bir adam kimi deyirəm. Demək, Heydər Əliyev həmin dəqiqə İrana getdi, Rəfsəncanin təyirəsini göndərdi o vaxtki prezidentin. Getdi orada danışıqlar keçirdi, sonra gəldi getdi Türkiyədə Süleyman Demirel ilə danışıqlar apardı. Və bizə Türkiyədən, İrandan gələn yardımlar hesabına Bahar xanım. Biz inan ki, axşam sağa mən də vəzifədə işləyirdim. Gözləyirdi ki, indi Naxçıvan şəhər zavodunda bir çörək zavodu var. Orada çörək gələcək, cəmaat gedib çörək alacaq. Necə ağır bir vəziyyətdə Heydər Əliyev bizi təkcə o ağır vəziyyətdə acından ölməkdən yox, həm də erməni işğalından qorudu. Naxçıvana gələn bir gündən, 1990-cı ilə 20 iyulunda Naxçıvana düşən bir gündən ermənilər gördü ki, artıq Heydər Əliyev Naxçıvandadır. Heydər Əliyev elə bir şəxsiyyətidir, dünyada elə bir tanınmış insanıdır. Və həm də yenə deyirəm ki, həddindən artıq cəsarətli adamdır. O, keçmişini yadından çıxartmayan, gələcəyi də görən bir insan kimin, Heydər Əliyev çox güclü adamdır. Heydər Əliyev hətta bir xatirələrin birində deyir ki, anam məni o vaxt dünyaya gətirəndə, mənim çox olsa bir 30-40 qovumum deyirdi ki, Heydər dünyaya gəldi. Amma bilmirdilər ki, anam məni, Heydəri dünyaya gətirib dövlət qurmaq üçün. Doğrudan da yox yerdən dövlət qurudu. Azərbaycan dağılıb getmişdi. Burada hörmətli həmkarım dedi, Tahir müəllim. Həqiqətən, Azərbaycanın nə büdcəsi vardı, nə bir şey vardı, biraz qızılmızılı vardı, hərəsi götürdü, hara apardı, heç onu da bilmədilər. Min arşın qoyunun tərkinə düşmüşdü. Heydər gələn bir gündən Azərbaycana, yəni Azərbaycan xalqının təşkil tələbi ilə gəldi. Mən onun yanında olan adam olmuşam və Ali Sovetə sədir seçildi və bizim qurtuluşumuz oradan başladı. Və bəli, o vaxtlar sual verdilər ki, Heydər Əliyev nəyə qurtarıbdır, kimi qurtuluşdan? Deyirdim, elə sizi qurtardı. Darağacı asılmışdı, sizə sazaydılar. Sizi qurtardı birinci növbədə. Yəni, Heydər Əliyev həm də dünyanı görən bir insanıdır. Kimsə, məsəl üçün, olsaydı, deyər dəşi, olur olsun da, tutaq ki, kimsə asılır. Amma Azərbaycana ləkə ola bilərdi o. Bunları hətta fikirləşə bilirdi. Heydər Əliyev hakimiyyətə gələn kimi birinci növbədə 1994-cü ilin 12-ci mayında atəşkəsi əldə elədi. Çünki atəş kəsdi olmasa, ölkədə heç bir iş görmək olmaz. Və hörmətli həmkarım dedi, 1994-cü ilin 20-ci sentyabrında əsrin müqaviləsi. 11 transmilli şirkət Azərbaycan adlı məmləkət yox idi. Azərbaycanı tanıyan yox idi. Heydər Əliyevi tanıyırdılar. Heydər Əliyevə gəldilər. Heydər Əliyevi tanıdıqlarına görə gəldilər o şirkətlər. Müqavilə bağlandı. İndi müqavilə bağlanıbdır. Amma hansı ölkəyə gedirsən, deyir ki, belə də qaçmaq istəyir. O pərdə arxası məsələni də mən demək istəyirəm. Bu gün möhtərəm prezidentimiz o vaxtı demək Azərneftin də belə deyək ki, Sokarın, yəni indiki dillə desək, müavinə idi. Bütün pərdə arxası məsələləri hamısını çağırdı və inandırdı ki, onlar təzədən yenidən qayıtdılar. Üzr istəyirəm, sözünüzə qüvvət. Yəni biz varislik məsələsindən danışdıq. Əsrin kontraktının özünün imzalanmasında da həm alaydı, güvən adamı olmalıydı və bu məsələ də birinci vitse-prezidentin Sokarın söhbəti. Azərbaycan Dövlət Neft Şirkətinin təbii ki, birinci vitse-prezidentin şəxsində birinci çox böyük işlər gördü. Bax, bu günlər bizim ki, Bakı-Tbilisi, Zeynət Borçanəzi, Bakı-Tbilisi, Ərzurum Qaz Kəməri, hamısının düzdür, əsası Ulu Öndərimiz tərəfindən qoyulub, ideya olub və siyasət verilibdir. Amma bu siyasəti, yenə deyirəm, həyata keçirdə möhtərəm prezidentimiz Cənab İlham Əliyev. Çünki mən o vaxt Aqrar Komitənin sədri idim. İnanın, hər balaca şeyi, Bahar xanım, hər cümləni çağırırdı, deyirdi, bu cümlə nə deməkdir? 1996-cı ildə, 11-də biz qanun qəbul elədik, çağırıb yığmışdı kabinetinə. Bir-bir məndən xüsusilə soruşurdu. Biraz da zarafatla ki, cəhrədə nə təhlükəsizdir bu? Qardaşı adam çoxdur, orada təbii ki, torpaq azdır, orada çətin olur. Amma biz çox yaxşı variant tapdıq, əlim əlim. Demək, o vaxt bir neçə adamlar deyirdi, ancaq kolxozda işləyənlərə torpaq verilsin, başqasına yox. Hətta mən çıxış eləyəndə biraz da gülə-gülə dedim ki, Heydər Əliyev, mən nə edeyim ki, mən bu kətdə müəlliməm və yaxud da dəlləyəm. İndi mən də bu kəndin sakinəm, mənim də haqqım var. İndi kolxozçunun balasına mən dərs deyirəm və yaxud da həkimim. Bərabər paylandığına görə, SSRİ ittifaqı çərçivəsində heç bir respublikada çox əksəriyyəti heç islahata getmədi, tarımlar düz deyil. Çoxu 99 ilə icarə verildi, gedənlər də heç yarı yolda qaldı, amma biz onu çox uğurla, çox yüksək səviyyədə apardıq və onun hesabına bizdə kənd çırağı məhsulları istehsalı nə qədər artdı. Yəni, Heydər Əliyev hər şeyi görürdü, amma onu necə həyata keçirmək lazımdır? Onun da yolunu axtarıb elə həyata keçirirdi ki, hər şey yüksək səviyyədə olsun. Yəni, təkcə torpaq islahatı yox və digər məsələlərdə də Heydər Əliyev çox diqqətli bir insanıdır. Və yenə deyirəm ki, Azərbaycanı yox, dünya siyasətini əlinsi kimi bilirdi. Mən fikirləşirəm ki, Heydər Əliyevdən nəsə soruşmaq olar ki, o bilməsin, mümkün deyildi. Heydər Əliyev çox yaddaşdı, çox fenomen bir insanıdır və çox şükür olsun ki,
Allahımıza ki, Allahımız onu Moskvada da sağlamaq qayıtdı və bizim bugünkü günümüz üçün onun da yolunu davam etdirən mühtərəm prezidentimiz, onun ləyaqətli ardıcılı bugün artıq hamımızın ürəyimizdə olan bir niskil yara vardı. Mən də Naxçıvan demiş, Qarabağı görməmişdim, Şuşanı görməmişdim. Ruhlarımıza toy eləyir. İndi qayıdıb, çox şükürlər olsun. Nə? Həmin Heydər Əliyevin siyasəti de Heydər Əliyev. Mən deyərdim ki, o cismani bizim aramızda yoxdur. Amma Heydər Əliyev yaxşı, biz hər gün televizordan görüşürük, danışırıq. Təbii. Və bu gün deyilə, bu veriliş ona, belə deyim ki, həsr olunur. Və gələcəkdə də inşallah maştabında, deyim, bir çox ölkələrdə, xüsusilə mən SV-nin türk-dilli dövlət. Təbii. Dövlət qurmaq necə olur? Azərbaycan necə inkişaf eləyib? Hardan hara gəlir? Bizim əslində elə növbəti silsilə proqramlarımızın mövzusu da əlbəttə ki, bu məsələyə aid olacaq. Ona görə ki, sizin də qeyd etdiyiniz bir fenomendir, bir fərqli bir şəxsiyyətdir. Verilişimiz sona çatır. Tarınam, istəyərdim sonda Exuperinin sözü olmasın, deyir, böyüklər rəqəmləri xoşlayırlar. Elə iqtisadi göstəricilərinin necə olduğunu, yəni Sovet dövründə, daha sonra müstəqilliyimizin ilk illərində necə olduğunu gördük və bugünkü reallıqdan çıxış eləsək, bugün artıq alternativ qaz mənbələrindən danışırıq, transit nəqliyyat xətlərindən danışırıq. Əsas hissələrini sizdən eşitmək istəyirik. Son 2 dəqiqə vaxtımız qalıb. Buyurun. Biz hardan hara gəldik? Siyasi varisin, təbii ki. Burada biz qeyd olundu. Heydər Əliyevdən çox Çar Rusiyasının daxilində olmuşuq. Bizim evlatlarımız hərbidə xidmət etməyiblər. Heydər Əliyev hərbi məktəb qurdu. Bu ölkəyə, bu insanlara döyüşmək, dövlət qurmaq və yaratmaq ənənəsi gətirdi. Təbii ki, belə bir ənənənin sonradan Cənab İlham Əliyev tərəfindən davam etdirilməsi bu xalqın ikinci bir xoşbəxt çox tarixi və möhtəşəm bir səhifəsidir ki, keçən dövr ərzində, məhbub bünövrənin üzərində Azərbaycan iqtisadiyyatı, Qafqazın misalatı, ən böyük iqtisadiyyatıdır. Biz istənilən layihəni həyata keçirməyə qadirik. Bugün bizim qədər strateji valyuta ehtiyatları dövlət borcundan 6 dəfədən çox olan ikinci bir dövlət çox az taparsınız. Bugün bizim qədər heç bir borcu olmadan belə yaşaya bilən, istənilən vaxt bu borcu, Cənab İlham Əliyevin cəsarəti, onun uzun illər belə deyim ləyaqətimizin tapdanmasına gətirib çıxan problemi həll etməsi, Azərbaycan xalqının bugün başının dik olması və bu düşünürəm ki, Azərbaycan bugün dövlətin ən böyük uğurudur və bunun içində təbii ki, indidən sonra da həm iqtisadi uğurlar var, həm siyasi uğurlar var, həm mənəvi uğurlar var. Ümumiyyətlə təbiət araşdırmalar göstərir ki, mənəvi cəhətdən başını dik tutan xalqlar istənilən bir məsələdə çünki hər şey buradan başlayır. Bax o başını dik tutmaq bu növrəsində başladı Heydər Əliyevdən və indi də bu... Təəssüf ki, bizə ayrılan efir vaxtı yaxınlaşdı. Efir vaxtının da bir məhdudiyyəti var, amma mütləq ki, bu silsilə verilişlər şəklində davam etdiriləcək biz müzakirə.